Monitor. Əgər oğlanlar sizə hansı söz desəyiz, onlarla tanış olardınız? Küçədə yaxınlaşsa təbii ki, nədirsə də olmazdım da. İstər-istəməz, yəni olmazdım heç bir söz. Bəs nə cür tanış olmağa daha çox razısınız? Nə cür? Nə bilim, indi yəni tanış olsun, например, onun nə bilim, посредничество olsun da arada. Например, o hansısa tanışı ilə tanışam, elə bir şey. Əgər oğlanlar sizə nə desəydiniz, onlara tanış olmaq istəyərdiniz? Ну, я бы, конечно, сразу не познакомилась бы. Я бы познакомилась бы после того, как я этого человека узнала бы, пообщалась бы с ним. И если бы я ценю человека не по словам, а поступкам, я бы хотела бы сначала посмотреть на его поступки, на его разговор со мной, как он ко мне относится. Но только после того я бы с ним нормально познакомилась бы и общалась бы. А так бы просто, если бы он ко мне подошел бы и просто предложил бы пообщаться или там прогуляться, я бы, конечно, не согласилась бы. Может быть, только после того, как мы знакомимся нормально. Где-то через год, вот так вот. Я бы с ним только нормально согласилась бы общаться. Как бы общаться и все. Bəs siz? Я не знакомились на улице. Мне кажется, это неправильно на улице знакомиться. Bəs hansı yolla daha çox tanış olmağı özünüzə üstün bilirsiniz? Yəni hansı yolla daha çox tanış olmaq istəyirsiniz bir oğlanla? Я даже не знаю, как... Не знаю, я в интернете знакомлюсь часто. Ancaq internetdən? Да. Əgər bir oğlan sizə nə desəli tanış olmaq istəyirdiniz? Heç nə. Bəs tanışlığa necə baxırsınız siz ümumiyyətlə? Hansı yolla tanış olmağa daha çox üstünlük verirsiniz? Yaxından tanıyaraq, belə sadəcə hardasa gördüm, xoşum gəldi, yaxınlaşmaq istəyirəm, qeyri-ciddi baxıram. Əgər bir oğlan sənə nə desəli tanış olmaq istəyirdiniz? Harda küçədə elə? Bəli? Küçədə elə. Fərq eləmir, yəni nə desələri daha çox təsirlənərdiniz, etkilənərdiniz yəni bundan? Nə bilim. Tanışlığa hansı tanışlığa daha çox üstünlük verirsiniz? Hardan tanışlığa, hansı tanışlıq? Bax, nə bilim. Əsasən adətən olur iş yoldaşı, adətən olur qrup yoldaşı, belə deyək. Belə tanışlıqlar daha ciddi, yəni ki, münasibətlərə gətirib çıxara bilir. Bir oğlan sizə nə desəli tanış olmaq istəyirdiniz? Nə? Mən уже tanış olmuşam. Yanında da bir dənə uşağım var. Necə tanış olmusunuz? Qısa deyə bilərsinizmi onu bizə? Sadəcə oğlan kimi, yox kişi kimi olsun, bəs eləyir. Bir oğlan sizə nə desəli daha çox tanış olmaq istəyirdiniz? Mən deyərəm ki, yox, mən tanış olmaq istəmirəm. Hansı yolla daha çox tanış olmaq istəyirdiniz? Heç bir yolla mən tanışmaq istəmirəm. Tək qalmaq istəyirsiniz ancaq? Yox, mən çöldə tanışmaq istəmirəm. Harda bəs ən çox? Harda, məsələn? Restoranda, kafedə və belə solid yerlərdə. Əgər bir oğlan sizə nə desəydi, tanış olmaq istəyirdiniz? Heç nə. Bəs hansı tanışlıq üsuluna daha çox üstünlük verirsiniz? Normal tanışlıqlar ancaq ya iş yerlərində olur, ya ortaq qruplarda olur, ya dostların içində olur. Amma belə yolda, qrupda, orada burada olan tanışlıqlar mənə nəsə qane eləmir. Niyə qane eləmir? Eləmir də, yəni kimsə yaxınlaşır yolda, gəlin tanış olaq. Yox, başqa bir şey desə, məsələn, başqa bir şey, yəni gəlin tanış olaq, yox, başqa nə desə, bir dənə söz desə ki, siz... Heç nə, heç qulaq asmıram onların nə dediyinə bəzən. Bəzən yox, ümumiyyətlə çox vaxt qulaq asmıram. Çox oğlan yaxınlaşırsa, çox gözəlsiniz siz. Aha. Çox? Hə, nə Bir qıza nə deyib tanış ola bilərsiniz? Yəni, nə ilə onu təsirləndirə bilərsiniz? Valla, təcrübəm yoxdur sayıd ona görə. Heç qıza tanış olmuşsunuz? Yox, yolda yox. Hara tanış olmuşsunuz? Demək olar, çox tanışım yoxdur yəni qızla. Bir-iki dəfə tanışda təsadüf tanışlıq olub, ya harcadasa gəzintidəmi, ya belə bir falan. Hal-hazırda yalnızsınız? Bəli. Siz bir qızla necə tanış ola bilərsiniz? Məsələn, nə deyib onu tanış ola bilərsiniz onunla? Mən yadıma gəlmir, axıntılar hansılan belə tanış olum. Yola tanış olmuşsunuz?
4 il əvvəl təxminən, 4-5 il əvvəl. Hal-hazırda necə tanış olursunuz bəs? İnternetdən falan belə. Mən ümumiyyətlə elə şey marağım yoxdur, illərdə bir dəfə olanda. Yalnızsınız bu dəqiqə? Bəli. Siz bir xanımla, bir qızla necə tanış ola bilərsiniz? Nə deyib onunla tanış ola bilərsiniz məsələn? Nə deyib tanış ola bilərsiniz? Baxır xanımına görə də yəni. Hər xanımla yəni bir konkret şablon ifadə ilə tanış olmaq. Tanış olmusunuz yolda bir qızla? Az, çox yox. Hara tanış olursan çox? Facebookda. Alınır heç? Alınır. 100%? Çoxsu da belə demək. Alınır həmişə? Həmişə yox. Siz bir qızla əgər necə tanış olmaq üstünlüyü verirsiniz, necə tanış olarsınız? Üstünlüyü tanış olmağa mən fərqi yoxdur. Mən lap sosial şəbəkədə tanış olaram. Həyatda da tanış olaram. Mən heç fərqi yoxdur. Yolda tanış olmusunuz, yaxınlaşıb yolda bir qıza nəsə demirsiniz, məsələn, tanış olmusunuz ümumiyyətlə? Yox, hələ elə bir şey olmayıb. Utanırsınız? Yox, utanmaq yox, amma ki, yəni elə bir yolla tanış olmaq istəmərəm. Bu dəqiqə hal-hazırda siz yalnızsınız? Yox. Çox sağ olun.